Hər vaxtınız xeyir olsun. Bu həftə İctimai Televiziyanın efirində, media ilə üz-üzədə Azərbaycan Respublikası İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru, İqtisad Elmləri doktoru Vüsal Qasımlıdır. Vüsal müəllim, sizi də, eləcə də həmkarlarımı xoş gördük. Proqram boyunca biz Azərbaycanda aparılan iqtisadi islahatlardan, bu proseslərin kommunikasiya olunmasından, eləcə də İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin həyata keçirdiyi layihələr barədə danışmağa çalışacağıq. Vüsal müəllim, ölkəmizin iqtisadiyyatının müxtəlif sahələrdə təşviqi ilə bağlı İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinə çox məsuliyyətli bir iş tapşırılıb. Mən istəyirəm ki, qısa olaraq siz arayış verəsiniz. Bu proses necə həyata keçirilir? Bildiyiniz kimi, İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzi 2016-cı il aprel ayının 20-sində Cənab Prezidentin müvafiq sərəncamı əsasında yaradılmışdı. Və bundan əvvəl Cənab Prezident mart ayının 16-sı 2016-cı il tarixdə Azərbaycan iqtisadiyyatının yeni modelə keçməsində bağlı ilk anonsu vermişdi. Eyni zamanda elə həmin günü mart ayının 16-sı 2016-cı il tarixdə Cənab Prezident tərəfindən strateji yol xəritələrinin yaradılmasıyla bağlı müvafiq sərəncam verilmişdi, işçi qrup təşkil edilmişdi və İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzinin yaradılması bilavasitə Cənab Prezident tərəfindən əsası qoyulan, dizayn verilən və uğurla həyata keçirilən yeni nəsil iqtisadi islahatlar prosesinin bir tərkib hissəsidir. Xüsusi olaraq da iqtisadi islahatların kommunikasiyası nöqteyi nəzərində bu post-sovet məkanında yeni yanaşma idi. Çünki Azərbaycana qədər heç bir ölkədə iqtisadi islahatların kommunikasiyası bu şəkildə təqdim olunmamışdı. Kommunikasiya çox vacibdir. Çünki Cənab Prezidentin anons verdiyi yeni iqtisadi model və sürətli, sistemli, kompleks işlənmiş iqtisadi islahatların hədəf auditoriyasına çatdırılması özü yeni bir iş idi, yenilik idi, nəinki Azərbaycan üçün və post-sovet məkanı üçün. Və bu nöqtəyə nəzərdən kommunikasiyanın qurulmasında biz bir tərəfdən hədəf auditoriyasını müəyyənləşdirməli idik, digər tərəfdən hədəf auditoriyasına çatmaq üçün kanallar müəyyənləşdirilməli idi və eyni zamanda bu kanallardan istifadə edərək hədəf auditoriyasına hansı mesajların, hansı narrativlərin çatdırılması məsələsini gündəmə gətirmək lazım idi. Bax, bu cür sistemli yanaşma kommunikasiyanın əhəmiyyətini göstərir. Çünki Pensilvaniya Universitetinin apardığı tədqiqatlara görə əslinə qalsa kommunikasiyanın 70% bədən dili ilə 23% məhz çıxış edənin emosiyaları ilə yalnız 7% sözlə çatdırılır. Belə olan təqdirdə siz bildiyiniz kimi biz bir tərəfdən kommunikasiya kanallarını düzgün müəyyənləşdirməli idik. Bu kommunikasiya kanalları istər ənənəvi kütləvi informasiya vasitələri, istər sosial şəbəkələr, istər fokus qrup müzakirələri, üzbəüz müzakirələr şəklində təsbit edilmişdi. Və beləliklə, bax, bu kommunikasiya siyasəti bugün öz nəticəsini verir və təsadüfi deyil ki, Avropa İttifaqı, Deloitte şirkəti, PwC şirkəti, OECD-nin son vaxtlar Azərbaycanda apardığı bütün sahibkarlar arasındakı sorğular onu göstərir ki, iqtisadi islahatlar dəqiq ünvanına çatır. Sahibkarlar bu islahatları öz həyatlarında hiss edirlər, onu dərk edirlər, onu hiss edirlər və kommunikasiyanın əks istiqaməti isə ondan ibarətdir ki, bax, bu qəbul edilmiş qərarlar kommunikasiya kanallarınla həm sahibkarlara, əhaliyyə çatdırılır və həm də eyni zamanda biz sahibkarlardan, biznes mühitindən və əhalidən əks kommunikasiya vasitəsindən də onların da mövqelərini alırıq. Və beləliklə, islahatlar inklüziv olur və qısa müddətdə Azərbaycanın böhrandan uzaqlaşması, manatın sabitləşməsinin təmin edilməsi, inflyasiyanın cilovlanması, iqtisadi artımın təmin edilməsi və iqtisadi islahatların ən sürətli dövründə sosial proqramların heç birinin təxirə salınmaması, əksinə genişlənməsi gətirib ona çıxartmışdı ki, bugünkü nəticələr ortadadır və bu nəticələrin də əldə olunmasında əlbəttə Cənab Prezidentin müəyyənləşdirdiyi kommunikasiya siyasətinin çox mühüm əhəmiyyəti vardır. Vüsal müəllim, İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi Azərbaycanın yerləşdiyi bölgə üçün yeni yanaşma olan daha bir məsul vəzifəni icra edir. Bir sıra iqtisadi yönümlü dövlət proqramlarının monitoring və qiymətləndirilməsini həyata keçirir.
Strateji yol xəritələrindən sonra rəqəmsal ödənişlərin genişləndirilməsi üzrə dövlət proqramının və məşğulluq strategiyasının monitoring və qiymətləndirilməsi də rəhbərlik etdiyiniz quruma həvalə edildi. Bu yanaşma nə üçün lazımdır və Azərbaycana yeni nə verəcək? Siz çox düzgün bir məqama toxunursunuz. Necə ki, iqtisadi islahatların kommunikasiyası, sistemi, strategiyası və həyata keçirilməsi post-sovet məkanında ilk dəfə Azərbaycanda Cənab Prezidentin rəhbərliyi ilə həyata keçirildi. Eyni zamanda ilk dəfə olaraq Azərbaycanda dövlət proqramlarının monitoring və qiymətləndirilməsi institutu platforması yaradıldı və mən sizə deyim ki, dünyanın bir sıra digər ölkələrində belə təcrübələr var. Amma Azərbaycandakı kimi təkmil təcrübə hələ ki, heç bir yerdə rast gəlinmir. Məsələn, Malaziyada Pemandu qurumu var ki, orada hökumətin bilavasitə tərkibinə daxil olan institut monitoring və qiymətləndirməni aparır. Bildiyiniz kimi, İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzi publik hüquq şəxsi və birbaşa Cənab Prezidentin qarşısında cavabdehlik daşıyır, hesabat verir və bu nöqtəyə nəzərdən monitoring qiymətləndirmənin obyektivliyi də təmin edilir. Hətta klassik bazar iqtisadiyyatı ölkəsi olan Fransada belə Azərbaycandakı monitoring qiymətləndirmə institutu yaradılmayıb. Bu monitoring qiymətləndirmə institutunun yaradılması üçün Cənab Prezidentdən alınan tapşırıqdan sonra biz həm Dünya Bankı, həm də ki BMT-nin inkişaf proqramı başda olmaq şərti ilə bir sıra beynəlxalq inkişaf partnyorlarına yaxından əməkdaşlıq etdik. İlk növbədə metodoloji bazanı yaratdıq və daha sonra isə bu dünya standartlarına uyğun metodoloji bazanın əsasında monitoring və qiymətləndirmə institutu yaradıldı. Monitoring qiymətləndirmə institutu ilk növbədə bu hökumətin fəaliyyətində yaxşı idarə etmənin tətbiqidir. Bildiyiniz kimi, Dünya Bankı başda olmaqla bir sıra beynəlxalq təşkilatlar ən əsas prinsip kimi yaxşı idarə etməni hökumətlər üçün tövsiyə edirlər. Və monitoring qiymətləndirmə institutu, bax, bu yaxşı idarə etmə sisteminin çox mühüm bir tərkib hissəsidir və mən deyərdim ki, fundamentidir. Çünki monitoring qiymətləndirmə əsasında yalnız hökumət özünün müsbət və mənfi tərəflərini dəqiqliklə görür və növbəti qərarlar üçün çox yaxşı bir imkan qazanır. İkincisi, monitoring və qiymətləndirmə institutu hökumətin fəaliyyətinə şəffaflığı təmin edir. Və Azərbaycan post-sovet məkanında yeganə ölkədir ki, özünün əsas iqtisadi sənədi, strateji yol xəritələri və digər dövlət proqramlarının monitoring qiymətləndirmə nəticəsini açıq şəkildə ictimaiyyətə təqdim edir. Açıq müzakirələr gedir. Müzakirələrin bir tərəfində vətəndaş cəmiyyəti, digər tərəfində beynəlxalq təşkilatlar dayanır. Və bu qədər geniş bir spektrdə müzakirələr bilavasitə şəffaflığın nümunəsidir. Amma digər tərəfdən bu həm də hökumətin cəsarətidir. Çünki heç bir hökumət asanlıqla öz fəaliyyətinin tam monitoring qiymətləndirmə radarı altında fəaliyyət göstərməsinə razılıq vermir. Və bu dünyada rast gəlinən çox unikal hadisələrdən biridir. Post-sovet məkanında isə yeganə Azərbaycandadır ki, hökumət öz fəaliyyətini bu cür monitoring və qiymətləndirmə nəticələrini təqdim edir və şəffaflığı təmin edir. Üçüncü vacib məsələ hesabatlığın təmin olunmasıdır. Monitoring və qiymətləndirmə bütün dövlət sənədlərinin, başda strateji yol xəritələri olmaq şərtindən hesabatlı şəkildə aparılmasını təmin edir. Məsuliyyəti artırır. Mən sizə bir nümunə deyim ki, strateji yol xəritələri yazılarkən bizə tutulan iradlardan biri və verilən bədbin proqnozlardan biri ondan ibarət idi ki, bu xəritələr yalnız hökumət kabinetlərində şkafları bəzəmək üçündür və icra olunmayacaq. Həqiqətən də Harvard Universitetinin apardığı tədqiqatlar onu göstərir ki, bu cür sənədlərin yalnız 20% icra olunur, 80% icra olunmur. Amma Azərbaycanda monitoring və qiymətləndirmə institutunun qurulması və 6 aylıq və illik monitoring qiymətləndirmə nəticələrinin ortada olması gətirib ona çıxardı ki, strateji yol xəritələri yüksək səviyyədə icra olunur və bugün Azərbaycanda iqtisadi artımın, iqtisadi inkişafın, sosial rifahın təmin olunmasında strateji yol xəritələrinin icrasının çox vacib rolu vardır. Monitoring qiymətləndirmə institutunun bir əhəmiyyəti də vətəndaş iştirakçılığının təmin edilməsidir. Çünki qiymətləndirmə nəticələri ictimaiyyətə açıqlanandan sonra vətəndaşlar artıq bu qiymətləndirmə nəticələrini müzakirə edirlər və onlar artıq özlərini prosesin içərisində hiss edirlər. Bu dialoq məkanı ona imkan verir ki, hökumət vətəndaşın dilindən sistemli şəkildə bu monitoring qiymətləndirmə hesabatlarının üzərindən
özünə aid olan rəyləri götürə bilir. Və eyni zamanda Monitoring Qiymətləndirmə İnstitutu nəticələri dərc etdikdən sonra biz hökumətlə biznesin də dialoqunu yaratmağa müvəffəq oluruq. Və hökumətlə biznesin dialoqu isə bilavasitə biznes mühitinin yaxşılaşdırılmasına bağlı aparılan iqtisadi islahatlara əlavə bir təkandır. Cənab Prezidentin göstərişlərinə uyğun olaraq bu platforma getdikcə daha çox dövlət proqramlarını əhatə edəcəkdir. Çünki bildiyiniz kimi artıq ölkədə orta müddətli xərclər çərçivəsi, xarici borc strategiyası və digər mühüm dövlət sənədləri qəbul edilmişdir ki, bu dövlət büdcəsindən xərcləmələrin proqram əsaslı, proqram təminatlı olmasını təmin edir və gələcəkdə biz daha çox qiymətləndirməyə ehtiyac hiss edəcəyik və beləliklə indidən əsası qoyulmuş bu Monitoring Qiymətləndirmə İnstitutu gələcəkdə daha geniş spektri əhatə edəcəkdir. Bu yaxınlarda Azərbaycan dünyada ilk dəfə olaraq mobil rezidentlik və Estoniyadan sonra ikinci ölkə olaraq elektron rezidentlik təqdim elədi. Bütün bunlar ölkə başçısının tapşırığı ilə yaradılmış rəqəmsal ticarət qovşağı sahəsində görülən işlərin keyfiyyətindən xəbər verir. Vüsal müəllim, mobil və elektron rezidentlik Azərbaycana beynəlxalq müstəvidə hansı üstünlükləri təqdim edəcək? Siz düzgün qeyd elədiniz ki, bu cür innovativ yanaşma artıq digər ölkələr üçün də nümunədir və digər ölkələr Azərbaycanın bu uğurunu təkrar etmək fikirləri var. O cümlədən Davos İqtisadi Forumunun 4-cü Sənaye İnqilabı Mərkəzi də bu təcrübəni başqa ölkələr üçün yaxşı bir nümunə kimi qəbul etmişdir. Və bugün demək olar ki, Forbes jurnalından başlamış dünyanın digər nüfuzlu nəşrlərinə qədər Azərbaycanın ilk M-rezidentlik və ikinci elektron rezidentliyini təqdim etməsini ilə bağlı müxtəlif məqalələr, blog materialları və s. yaymaqdadır. Və bu cür yanaşma Azərbaycanın dünyada çox güclü imicinin daha da güclənməsinə, innovativ istiqamətdə daha da bir irəliləməsinə şərait yaradacaq. Çünki cənab prezident 2017-ci il fevral ayının 23-də Azərbaycanın məhz rəqəmsal ticarət qovşağı kimi regionda mövqeyinin gücləndirilməsinə bağlı müvafiq sərəncam qəbul etmişdir və bu sərəncamda İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzində bir sıra tapşırıqlar verilmişdir. Bu tapşırıqlardan ən öndə gedəni məhz mobil rezidentlik və elektron rezidentliyin təqdim edilməsi idi. Bir tərəfdən bu rezidentliyi qeyri-rezidentlərə, yəni xarici ölkə vətəndaşlarına təqdim edirik. Amma digər tərəfdən də elektron imzaların qarşılıqlı tanınması ilə bağlı işlər aparırıq. Artıq İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzi Avropa İttifaqı, Avrasiya İttifaqına daxil olan validasiya mərkəzlərlə belə müqavilələr imzalanmışdır və bu deməkdir ki, Azərbaycanın elektron imzasının Avropa İttifaqında və Avrasiya İttifaqında tanınması, eyni zamanda orada verilən elektron imzaların Azərbaycanda tanınması prosesi gedir. Və beləliklə, siz əgər baxsanız, Azərbaycan Avrasiya materikinin mərkəzində Avropa İttifaqı, Böyük İpək Yolu, İslam Dünyası və Avrasiya İttifaqının düz mərkəzində olmaqla elektron imzaların qarşılıqlı tanınmasını təmin edir. Elektron imzaların qarşılıqlı tanınması biznes üçün çox böyük imkanlar yaradır. Bu o deməkdir ki, məsələn, istənilən bir sahibkar Çində oturub heç bir sərhəd keçmədən, Azərbaycana gəlmədən, Azərbaycanda müəssisə aça bilər, bank hesabı aça bilər, işi adam götürə bilər, idxal-ixrac əməliyyatları apara bilər və digər bütün biznes əməliyyatlarını apara bilər. Bu unikal bir imkandır və bizim üçün də İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzi olaraq çox xoşdur, çox böyük şərəfdir ki, Azərbaycanın adına yazılan, Azərbaycanın liderlik elədiyi, öncüllük elədiyi və ilk dəfə təqdim etdiyi, bütün dünyada ilk dəfə təqdim etdiyi bu cür layihələrdə biz yaxından iştirak edirik. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi strateji yol xəritələrinin hazırlanmasında və icrasında mühüm platforma kimi çıxış eləyir. Eyni zamanda strateji yol xəritələrində nəzərdə tutulan tədbirlərin icrasının monitoring və qiymətləndirməsini aparır. Sualım ondan ibarətdir ki, növbəti illər ərzində İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi hansı təklifləri hazırlayıb və strateji yol xəritəsi nə uyğun olaraq daha hansı tədbirlərin icrasına başlanılacaq? Strateji yol xəritələri Azərbaycan iqtisadiyyatı üçün bildiyiniz kimi
2020-ci ilə qədər olan dövrdə fəaliyyət planını ortaya qoymuşdu. Eyni zamanda 25-ci ilə qədər baxış və 25-ci ildən sonraki strateji baxış cənab prezident tərəfindən təsbit edilmişdi. Mən 20-ci ilə qədər olacaq işlər barədə məlumat verə bilərəm ki, ilk növbədə strateji yol xəritələrinə uyğun olaraq biznes mühitinin daha da təkmilləşdirilməsi istiqamətində islahatlar davam edəcəkdir. Xüsusi olaraq rəqabət məcəlləsinin və investisiya fəaliyyəti haqqında qanunun qəbulu nəzərdə tutulur ki, bu bütövlükdə biznes mühiti üçün fundamental qanunlar sayılır və biznes mühitinin bundan sonra da təkmilləşdirilməsinə öz töhfəsini verəcəkdir. Monetar siyasət barədə danışarkən onu qeyd etmək lazımdır ki, üzən məzənnə rejimi tam olaraq keçid 2020-ci ildə təmin olunacaq, amma bundan əvvəl biz lövbər hədəfini müəyyənləşdiririk. İndiki halda pul bazası, daha sonra isə qısa müddətli faiz dərəcəsi olacaq və beləliklə monetar siyasət inflyasiyanın hədəflənməsinə keçəcəkdir. Amma bunun üçün də bildiyiniz kimi həm biznes mühiti, həm pul bazarı, digər infrastrukturun inkişafı, Mərkəzi Bankla biznes mühiti arasında olan etimad mühitinə çox böyük ehtiyac vardır. Fiskal siyasət barədə onu demək lazımdır ki, artıq orta müddətli xərclər çərçivəsinin qəbul edilməsi, dövlətin borç strategiyasının qəbul edilməsi, eyni zamanda nəticə əsaslı büdcə yanaşmasına keçid artıq 19-cu ildən başlayaraq tətbiq olunacaq və bu tətbiqin nəticəsində qısa bir müddətdə Azərbaycan bax bu hədəfləri müəyyənləşdirmişdir öz qarşısında fiskal siyasət nöqteyi nəzərdən. 19-cu ildən başlayaraq vergi islahatlarının artıq yeni mərhələsi gəlir. Bildiyiniz kimi həm gəlir vergisinin azaldılması, sadələşmiş sistem üzrə verginin 2 dəfəyə qədər azaldılması, kənd təsərrüfatı istehsalına verilən vergi güzəştlərinin bundan sonra da daha 5 il uzadılması ilə bağlı təkliflər var. Eyni zamanda vergi administrasiyasının təkmilləşdirilməsi və vergi administrasiyası ilə vergi ödəyiciləri arasındakı münasibətlərin rəqəmsallaşması və daha da şəffaf və səmərəli müstəviyə keçməsi təmin ediləcəkdir. İslahatların növbəti istiqaməti gömrük islahatları olacaqdır. Gömrük islahatlarında bir pəncərə sisteminin tətbiqi, eyni zamanda yaşıl dəhlizin fəaliyyətinin genişləndirilməsi və onlayn qaydada vahid ixraz zərcəsi, hansı ki dünyada ilk dəfə Azərbaycanda tətbiq olunmuşdu, daha geniş tətbiq imkanlarının yaradılması istiqamətində islahatlar davam edəcəkdir. Siz bilirsiniz ki, bütün dünyada adətən iqtisadi islahatlar sürətlənəndə ən böyük qorxu, ən böyük həyəcan sosial mühitlə bağlı olur ki, ola bilsin ki, sosial mühitlə bağlı hansısa gərginlik yaradır. Azərbaycanda isə əksinə sosial proqramlar uğurla həyata keçiriləcək və bildiyiniz kimi özünü məşğulluq strategiyası 19-30-cu illərdə qəbul olunur. Bu, bilavasitə sosial siyasətin fəlsəfəsində yardımdan daha çox sosial reabilitasiya keçidi təmin edəcək. Yəni, adamlar özü məşğulluqla yoxsulluqdan uzaqlaşmaq, özünü təmin etmək, təhsil və digər problemlərini həll etmək imkanlarına malik olacaqlar. Rəhbəri elədiyimiz qurumun həyata keçirdiyi ən maraqlı layihələrdən biri də, hansı ki, monitorinq və qiymətləndirmə ilə yanaşı, o da mühüm əhəmiyyət daşıyır. İxraca dəstək üçün yaradılan müxtəlif mexanizmlərdir, hansı ki, bir pəncərə ixraca dəstək mərkəzi, Azexport portalı və bu yaxınlardan Enterprise Azərbaycan portalıdır. İlk iki layihə haqqında kifayət qədər məlumat verilibdir, onların fəaliyyəti artıq müəyyən dərəcədə tanınır və istifadə olunur. Enterprise Azərbaycan portalının əsas funksiyası nədən ibarətdir, onun gətirəcəyi yeniliklər iş adamları üçün nədən ibarətdir və əvvəlki iki layihə ki var, İxraca Dəstək Mərkəzi və Azexport portalı, onun öz hədəflərində olan ilkin nəticələri nədən ibarətdir? Onlar ixracın dəstəklənməsində nə qədər rol oynayırlar? Bildiyiniz kimi enterpriseazərbaycan.com portalının ərsiyə gəlməsi və istifadəyə verilməsi bilavasitə cənab prezident tərəfindən strateji yol xəritələrinin qəbul edilməsi zamanı İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzinə tapşırılmışdır və sonra 2018-ci ildə cənab prezidentin müvafiq sərəncamı ilə enterpriseazərbaycan.com portalı istifadəyə verilmişdir. Bu portal təkcə Azərbaycan üçün yox, həm də post-sovet məkanı üçün unikal bir portaldır və ilk dəfə yaradılmış bir portaldır. Çünki portalda əsas məqsəd Azərbaycandakı investisiya layihələri, start-uplar, biznes ideyaları, əmlak satışı və digər məsələlərlə bağlı
onları bir yerə yığmaq və dünya investorlarına təqdim etməkdir. Amma hansı investorlara? Bax, bu tamamilə yeni bir yanaşmadır. Çünki Azərbaycan ilk dəfə olaraq crowd investing, crowd funding, venture investorlara çıxış, mələk investorlara çıxış, toxum investorlara çıxışı məhz bilavasitə enterpriseazərbaycan.com portalının üzərindən həyata keçirilir. Və beləliklə gördüyünüz kimi bu yanaşma alternativ bankçılıqdır. Yəni ki, indiki halda təkcə bank sektorundan investisiyaların cəlb edilməsi yox, həm də alternativ mənbələrdən, bilavasitə investorlara çıxışdan söhbət gedir. Və bu enterpriseazərbaycan.com portalının əsas fəlsəfəsidir. Və bugün bildiyiniz kimi Azərbaycanda çoxlu akselerasiya və inkubasiya mərkəzləri var. Onlar müxtəlif startapları və layihələri özündə cəmləşdirirlər. Enterprise Azərbaycanın unikallığı ondadır ki, bütün bu layihələr açıqdır. Və bu günləri biz bütün bu layihələrlə işləyirik və həmin inkubator və akseleratorlarda olan bütün startapları ən yaxşılarını Enterprise Azərbaycan portalına yerləşdiririk. Və daha sonra isə venture, toxum, mələk investorlara, crowdfunding imkanlarına, crowdinvesting imkanlarına müraciət edərək bu layihələrin maliyyələşdirilməsini təmin edirik. Burada özünə məxsus bir messenger sistemi qurulmuşdur. Aha. Digər bir tərəfdən biz hal-hazırda Azərbaycan üçün yox təkcə, post-sovet məkanı üçün unikal bir layihə, robo-advisor-nin, robot məsləhətçinin üzərində işləyirik ki, bu süni intellektə əsaslanacaq və bu o deməkdir ki, investor Enterprise Azərbaycan portalına girəndə özünə məxsus və özünün gözləntilərinə uyğun olan göstəriciləri müəyyənləşdirəcək ki, deyək ki, mən 100 min dollar investisiya qoymaq istəyirəm, istəyirəm ki, investisiyanın geri dönmə müddəti bu qədər olsun, rentabilliyi bu qədər olsun, deyək ki, kənd təsərrüfat sahəsində olsun, startup olsun, Azərbaycanın məsəl üçün filan rayonunda olsun və bu göstəriciləri daxil edəndən sonra süni intellektə əsaslanan robot özü investora bizim layihələrdən seçib təqdim edəcəkdir. Bildirdiniz ki, investorları seçim etmək üçün xüsusi robot məsləhətçi hazırlanır. Bu proses başlayıb, hansı şirkətlər tərəfindən hazırlanır? Bu robot məsləhətçi üçün biz həm Birləşmiş Ştatların, həm Yaponiyanın, həm Avropanın ən yaxşı nümunələrinə baxırıq. Robot məsləhətçi təkcə uğurlu layihələri seçib, biznes plan məlumatlarını investora təqdim etməyəcək. Həm də əgər bu layihə Azərbaycanda başlayarsa, hansı prosedurlardan keçmək lazım olacaq? Yəni, biznesə başlamadan tutmuş, müflisləşməyə qədər bütün məsələləri investora bizim adımızdan izah edəcəkdir. Və ilk nəticələr də mən sizə deyə bilərəm ki, artıq bizim Silikon Vadisindəki olan investorlarla danışıqlarımızın bir hissəsi artıq uğurla başa çatıb və hal-hazırda Silikon Vadisindən Enterprise Azərbaycanın layihələrinə vəsaitin cəlb edilməsindən bağlı danışıqlarımız gedir. Eyni zamanda müxtəlif beynəlxalq inkişaf partnyorlarından bizim belə deyək ki, birgə layihələrimiz var. Məsələn, bu yaxınlarda biz British Council ilə birgə və Britaniyanın Newcastle Universiteti ilə birlikdə Azərbaycandakı startaplar üçün yeni imkan yarada biləcək bir layihəni həyata keçirtməyə başladıq və bu layihədə əsas məqsəd ondan ibarətdir ki, Azərbaycanın uğurlu startapları Londonda, dünyanın maliyyə mərkəzində təqdim olunsun və oradan sərmayə cəlb etsin. Məsələn, bir müqayisəni mən sizə deyə bilərəm ki, Estoniya kimi balaca bir ölkə hər il Silikon Vadisindən öz startaplarına 100 milyon ABŞ dollarından artıq vəsait cəlb edir. Yəni, Azərbaycanın daha böyük imkanları var və inanıram ki, enterpriseazərbaycan.com portalı digər layihələrlə, digər inkubator, akseleratorların, startaplarını da cəlb etməklə Azərbaycan üçün bu imkanları yaradacaqdır. Enterprise Azərbaycanda bir dənə də yenilik ondan ibarətdir ki, biz post-sovet məkanı üçün ən mükəmməl geo-iqtisadi xəritəni işləmişik. Və bu geo-iqtisadi xəritədə bank filiallarından başlamış, elektrik stansiyalarına qədər sahibkara, investora lazım olan bütün infrastruktur, hansı ki 1200-dən artıq lokasiya şəklində öz əksini tapmışdır. Və bu, onu imkan verir ki, investor Azərbaycana heç gəlmədən belə, belə deyək ki, bizim robot məsləhətçi ona hansısa bir layihəni təqdim edərsə, o Azərbaycanın geo-iqtisadi xəritəsindən həmin layihənin yerləşdiyi yerlə bağlı bütün infrastruktur məlumatlarını əldə edəcəkdir. Azexport və Bir Pəncərə
İxraza Dəstək Mərkəzi və Rəqəmsal Ticarət Qoşağı da dördüncü layihə birlikdə bir ekosistem yaradır. Çünki Enterprise Azərbaycan portalında uğurla investisiya cəlb etmiş bir layihə, sonradan əgər ixrac etmək istəsə ona Azexport dəstək verəcək. Və Azexport bildiyiniz kimi dünyanın bir sıra aparıcı və lider elektron ticarət portallarına inteqrasiya olub. Alibaba, Amazon, eBay, TradeKey, AgroServer.ru və s. Yəni, Azərbaycan tarixində birinci dəfə Azexport Amazon portalının agenti statusunu qazanıb və Amerika Birləşmiş Ştatlarının Food and Drug Administration deyilən bir administrasiyası var ki, onun agenti statusunu alıb və bugünləri biz Azərbaycan məhsullarını uğurla Amazonda təqdim edirik, Qərb Yarımkürəsində təqdim edirik. Azexport portalında onun Alibaba'dan başlamış Amazona qədər səhifələrindəki izləyici sayı dünyanın ən böyük sərgiləri, food sərgilərindən tutmuş tek sərgilərinə qədər istənilən sərgidə ziyarətçi sayından 4-5 dəfə çoxdur. Və bu onu göstərir ki, dünyada elektron platforma, ticarət platforması nə qədər vacibdir. Azexport sadəcə, belə deyək ki, indiyə qədər dünyada olan trendi təkrar edir. Çünki Alibaba'nın bildiyiniz kimi məhsulu yoxdur, Facebook'un kontenti yoxdur, Airbnb'nin əmlakı yoxdur, Uber'in taksisi yoxdur, Booking'in oteli yoxdur. Amma onlar dünyada dediyimiz xidmətləri və əmlakları ən yaxşı təklif edən qurumlardır. Və biz Azexportu Cənab Prezidentin tapşırığından yaradanda biz də başa düşdük ki, biz Alibaba yarada bilmərik. Amma asanlıqla Alibaba'ya inteqrasiya olub, Alibaba'nın bütün imkanlarını Azərbaycana gətirmək mümkündür. Və Azexportun bir üstünlüyü də ondan ibarətdir ki, Azexport kiçik və orta sahibkərə imkan yaradır. Bizim hesablamalara görə Azexport yaranmamışdan qabaq təkcə Alibaba ilə bağlı bir faktı deyə bilərəm ki, Azərbaycan məhsullarının Alibaba'dakı sərgilənmə səviyyəsindən indikinin arasında 50 dəfə fərq var. 50 dəfə çox biz vitrinlərdə görürük, dünya vitrinlərində. Made in Azərbaycan brendinin altında. Bu, unikal bir imkandır. Və sifarişlərin sayına da təsir eləyibdir bu? Sifarişlərə əlbəttə təsir göstərir. Azexport yarandığı qısa bir müddətdə, təxminən 2 ilə yaxın bir müddətdə 1 milyard ABŞ dolları əzmində Azərbaycana ixrac sifarişləri gətirmişdir. Çox şaxəli tədbirlərdən danışdınız və belə bir sual yaranır. Bəs bütün bunlar, yəni həyata keçirilən iqtisadi islahatlar, strateji yol xəritələrinin icrası iqtisadiyyatın şaxələndirilməsini təmin edə bildimi? Biz bugün iqtisadiyyatın neftdən asıllığının əhəmiyyətli dərəcədə azaldığını söyləyə bilərik. Bilirsiniz, bu həm çox çətin sualdır, həm də ki, çox asan sualdır. Bütün hallarda neft bizim sərvətimizdir. Və bəli, Cənab Prezident dəfələrlə elan etmişdir ki, biz post-neft dövrünə qədəm qoymuşduq. Amma bu demək deyil ki, biz neftdən imtina edirik. Neft Azərbaycanın sərvətidir. Ulu Öndər Heydər Əliyev tərəfindən əsaslı qoyulan neft strategiyası çox uğurla həyata keçirilmişdir. Və mən sizə yaxın şərqdə çoxlu ölkələr göstərə bilərəm ki, onlar Azərbaycandan dəfələrlə çox karbohidrogen ehtiyatlarına malikdirlər, amma bunu reallaşdıra bilmədilər. Bunu ölkənin iqtisadi inkişafı, dövlət quruculuğu, ordu quruculuğu, sosial rifahın yaxşılaşdırılmasına lazım olan istiqamətdə sərf edə bilmədilər. Əksinə, karbohidrogen ehtiyatları onlar üçün ciddi siyasi, sosial kataklizmlər gətirdi. Azərbaycan, bax, resursların rəyanətindən bu şəkildə yan qaçdı. Çünki neft strategiyası çox ağıllı qurulmuşdu və o strategiyanın bir hədəfi də ölkədə iqtisadi diversifikasiyanın həyata keçirilməsiydi. Bu diversifikasiya istər ümumi daxili məhsulun tərkibi, istər iqtisadiyyatın regionlar üzrə paylanması, istər ixracın diversifikasiyası, istərsə də ki, digər sahələrdə diversifikasiyanı əhatə edirdi və mən düşünürəm ki, bax, bircə bu rəqəmi desək, biz nə dərəcə diversifikasiya etdiyimizi görə bilərik. Bugün neftin xüsusi çəkisi Azərbaycanın ümumi daxili məhsulunda 35%-ə qədər azaldılmışdır. Artıq iqtisadiyyatın 65%-i qeyri-neft sektorunun hesabına təmin olunur. Diversifikasiyanın bir nümunəsi də Azərbaycan dövlət büdcəsidir. Bugün Vergilər Nazirliyi, Dövlət Gömrük Komitəsi və digər mənbələrdən toplanan vəsait artıq Azərbaycan dövlət büdcəsində olan cari xərcləri ödəmək iqtidarındadır. Yəni, bu çox vacib bir balansdır ki, biz cari xərcləri artıq qeyri-neft sektorundan əldə olunan gəlirlərlə təmin edə bilərik. Və bu uzun müddət qeyri-neft sektorunun inkişafına məhz neft gəlirlərinin düzgün istifadəsi nəticəsində
inkişafın təmin edilməsi hesabından mümkün olmuşdur. Və yaxud da ki, biz məşğulluq barədə danışanda bilirsiniz ki, ümumiyyətlə, neft sektorunun məşğulluqda xüsusi çəkisi 2%-in də altında idi. Məşğulluq nöqtəyi nəzərdən biz tam diversifikasiya olmuşuq. Bizim çağırışımız qalır ixracda, bəli. İxracda hələ ki, biz neftdən kifayət qədər asılıyıq, amma qeyri-neft sektoru üzrə ixracın sürətlə artması və son illər ümumiyyətlə, 2 rəqəmli həddə artması onu göstərir ki, biz yaxın gələcəkdə ixracda da bu asılılığı aradan qaldıracaq və hətta strateji yol xəritələrində adam başına 450 ABŞ dolları ixracın həcminə çatılması hədəf kimi qoyulmuşdur. Məsələn, keçən il Azərbaycanın qeyri-neft ixracı 25% artmışdır. Bu il ilkin göstəriciləri onu göstərir ki, təxminən 20%-də bu il artacaqdır. Bu onu göstərir ki, artıq ixracda da biz addım-addım neft sektorundan asılılığı azaldırıq. Bəs idxaldan necə? Yəni, idxaldan asıllığı kifayət qədər azalda bilmişikmi və idxalı əvəz edən yerli məhsulların istehsalına nə qədər nail olmuşuq? Mən sizə bir məsələni deyim ki, dünyanın heç bir ölkəsi, Birləşmiş Ştatlardan başlamış Singapura qədər yoxdur ki, özünü tam hər şeyinə təmin etsin. Amma burada bir qızıl ortanı tapmaq lazımdır. Yəni, biz rəqabət qabiliyyətli bir şəraitdə yaşayırıq. Və rəqabət qabiliyyətlilik o deməkdir ki, bizim hansı sahələrdə rəqabət üstünlüyümüz varsa, o sahələri daha çox inkişaf etdirməliyik. Bəzən rəqabət üstünlüyümüz olmayan sahələrdə də idxalın əvəzlənməsinə getmək o qədər də yaxşı nəticələr vermir. Amma burada bir vacib nüans nədən ibarətdir? Cənab Prezidentin həmişə dediyi məsələ iqtisadi təhlükəsizlik məsələsidir. Ki, iqtisadi təhlükəsizliyin bir sıra komponentləri var. O cümlədən ərzaq təhlükəsizliyi, maliyyə təhlükəsizliyi, logistik təhlükəsizlik, nəqliyyat təhlükəsizliyi, enerji təhlükəsizliyi və s. Məsələn, bəzi məhsullar var ki, ərzaq təhlükəsizliyi nöqtəyi nəzərdən bizim üçün çox vacibdir ki, biz onun idxalında asılılığı mümkün qədər azaldıq. Çünki ərzaq təhlükəsizliyi nəticə etibarən iqtisadi təhlükəsizliyidir və o isə bütövlükdə ölkənin təhlükəsizliyidir, suverenliyidir, müstəqilliyidir. Baxmayaraq ki, bizim orada rəqabət qabiliyyətlilik imkanlarımız məhduddur, rəqabət qabiliyyətli deyilik. Amma o sahəyə əlavə bir texnologiyalar gətirməklə, idarə etməni təkmilləşdirməklə o sahədə idxalı azaltmaq lazım. Yəni, burada medalın iki üzü var. Bir üzü iqtisadi təhlükəsizlikdir, digər tərəfi rəqabət qabiliyyətlikdir. Və bu nöqtəyə nəzərdən bizim üçün çox vacibdir ki, biz qızıl ortanı tapaq. Mənə gəlir ki, Azərbaycan qızıl ortanı tapıb. Yəni, biz iqtisadi təhlükəsizliyin bütün parametrlər üzrə mövqelərimizi son 15 il ərzində kəskin şəkildə yaxşılaşdırmışıq. Kəskin şəkildə. Amma digər bir tərəfdən ölkənin iqtisadiyyatının rəqabət qabiliyyəti də artmışdır. Yəni, bunun hər ikisini eyni vaxtda etmək o qədər də asan məsələ deyildir. Və bugün Azərbaycan həm ixracın artırılması, həm idxaldan asılılığın azaldılmasına yanaşı, həm də qlobal və regional dəyər zəncirlərinə qoşulmaq barədə fikirləşir. Bu çox vacib bir məsələdir. İstər Singapurun, istər Malayziyanın, istər Kostarikanın və digər bizim miqyasda olan ölkələrin təcrübəsi onu göstərir ki, biz qlobal dəyər zəncirlərində bizim rəqabət üstünlüyümüz olan sahələri tapıb o sahələri inkişaf etdirməliyik. Və artıq cənab prezidentin siyasətinə uyğun biz diversifikasiyanı o həddə gətirib çatdırmışıq ki, artıq ixtisaslaşmalar gedir. Yəni, diversifikasiya artıq ixtisaslaşma mərhələsinə qədəm qoyur. Cənab prezident bunu həmişə deyirdi ki, biz post-neft dövründə əsas driverləri müəyyənləşdirməliyik. Hətta cənab prezident tərəfindən qəbul edilmiş strateji yol xəritələrində də tapşırıq bundan ibarət idi ki, driverlər nə olacaq post-neft dövründə? Artıq driverlər var. Məsələn, qeyri-neft sənayesində bizim driverlərimiz metallurgiya, neft-kimya kompleksidir, ərzaq sənayesidir. Bunlar bizim driverlərimizdir. Və yaxud da ki, kənd təsərrüfatında driverlər artıq müəyyənləşib, meyvə tərəvəz, pambıqçılıq, tütünçülük, üzümçülük, kartof, fındıq və digər bu kimi məhsullar artıq driverdir. Yəni, bunlar daşıyırlar iqtisadiyyatı. Mən, belə deyək ki, xidmət sahəsində ilk növbədə turizmi deyərdim ki, turizm artıq bir driverdir. Hətta turizmdən bizim əldə elədiyimiz gəlir bütövlükdə qeyri-neft sektorunun mal ixracından daha çoxdur. Sonan beynəlxalq hesabatlara da baxdıqda da gördük ki, Azərbaycanın son illərdə beynəlxalq müstəvidə reytinqi kifayət qədər qalxıb. Hətta Azərbaycan bu il bir rekord imza atıb. Doing Business hesabatında ən islahatçı ölkə
seçilib. Təbii ki, bu tipində olan uğurlarda görülən işlərlə yanaşı bunun düzgün kommunikasiyası qurulması da vacibdir. Amma bu kommunikasiyalarda təbii hansısa uğurlu addımlara və onların peşəkar təhlilinə əsaslanmalıdır. Ona görə maraqlıdır. Azərbaycanın bu il ən islahatçı ölkə seçilməsi uğurunu necə təhlil edə bilərik? Bu çox gözəl bir sualdır. Bilirsiniz, Azər müəllim, Azərbaycan nəinki öz tarixində, MDB-nin tarixində rekorda imzatdı. MDB-nin heç bir ölkəsi, heç bir vaxtı Dünya Bankının Doing Business hesabatına 25-ci yerə qədər irəliləyə bilməmişdi. Bu tarixi rekorddur MDB məkanı üçün. Azərbaycan dünyada ən islahatçı ölkə statusunu qazandı bu il. Bilirsiniz ki, Azərbaycan 10 indikatorun 800 üzrə islahat həyata keçirə bildi, islahatını Dünya Bankı tərəfindən tanıda bildi. Ki bizdən sonra gələn Çin və Türkiyənin 7 islahatı var və başqa ölkələrdə daha az islahat həyata keçirə biliblər. Azərbaycan bu ilki Doing Business-də mən müqayisə üçün deyim ki, bütün Türk Respublikalarını geridə qoydu. Azərbaycan BRICS-in bütün ölkələrini, yəni Braziliya, Hindistan, Çin, Cənubi Afrika Respublikası və Rusiyanı geridə qoydu bu siyahıda. Azərbaycan dünyanın 20 ən çox inkişaf eləmiş ölkəsinin hər dördündən üçünü geridə qoydu. Və siz təsəvvür edin ki, bu gün Azərbaycan Doing Business-də Fransa, Niderland, Belçika, Avstriya kimi ölkələri üstələyib. Yəni bu Azərbaycanda Doing Business-in, biznes mühitinin bu ölkələrdən daha yaxşı olmasını göstərir. Və bunu biz demirik, bunu Dünya Bankı deyir, dünyanın ən mötəbər qurumu deyilir. Və bu gün Azərbaycanın mövqeyi Doing Business-də bilirsiniz, hardadır. Bizdən bir addım öndə Almaniyadır, bir addım geridə Avstriyadır. Azərbaycan Almaniya və Avstriya noktasındadır. Və əlbəttə Almaniya və Avstriya üçün bunları eləmək daha asan idi. Çünki onlar klassik bazar iqtisadiyyatı ölkəsidir. Azərbaycan müstəqilliyinin 27-28-ci ilində belə böyük bir nailiyyətə imza atdı və mənə elə gəlir ki, bu Azərbaycan Cümhuriyyətinin 100 illiyinə möhtərəm prezidentimiz İlham Əliyev tərəfindən verilmiş ən böyük hədiyyədir ki, yəni bundan böyük hədiyyə olmazdı ki, bizim 100 illiyimiz tarixində biz dünyanın 25-ci ən yaxşı doing biznesin şəraitini yaratmış ölkəsiyik. Əlbəttə, aparılan bax, bu iqtisadi islahatların nəticəsində bu mümkün olmuşdu. Siz təsəvvür edin ki, biz tikinti üzrə indikatorda 100 pillə irəliləmişik. 161-ci yerdən 61-ci yerə qədər. Kreditlərə çıxışla bağlı indikatorda 122-ci yerdən 22-ci pilləyə qədər irəliləmişik. Azərbaycan bir sıra göstəricilərdə ümumiyyətlə çox möhtəşəm bir nəticələr ortaya qoyur. Məsələn, kiçik investorların hüquqlarının müdafiəsində Azərbaycan dünyada 2-ci yerdədir. Yəni, dünyanın 189 ölkəsi bizdən geridədir. Azərbaycan əmlakın qeydiyyatı üzrə, indikator üzrə dünyada 17-ci yerdədir. Azərbaycan biznesə başlamaq üzrə dünyada 9-cu yerdədir. Cənab Prezident tərəfindən 2016-cı ildə biznes mühitinlə bağlı xüsusi bir komissiya yaradılmışdı. Və dünyanın 70 ölkəsində belə komissiyalar, komitələr və yaxud da ki, əlaqələndirici qurumlar var. Və onların içərisində ən yaxşı işləyən qurum məhz Cənab Prezidentin yaratdığı qurum oldu. Və 2017-ci il və 2018-ci ilin ilk yarısında 30-a qədər normativ hüquqi akt qəbul olmuşdu. 70 islahat tədbiri bizim tərəfimizdən, Azərbaycan hökumətinin tərəfindən Doing Business komandasına təqdim olmuşdu. Və Doing Business komandası bizə açıq şəkildə etiraf etdi ki, onların səfər elədiyi və müxtəlif monitorinqlər, qiymətləndirmələr apardığı heç bir ölkədə Azərbaycan hökumətinin nümayəndələri qədər hazırlıqlı olmamışdılar. Və bütün bax, bu islahatlar, siz elə bilməyin ki, təkcə bu qəbul edilmiş islahat tədbirləri və yaxud da ki, onların həyata keçirilməsidir. Qətiyyən belə deyil. Əgər bu islahatlar biznes tərəfindən, sahibkar tərəfindən qəbul edilmişsə, sahibkar onu öz həyatında hiss eləmirsə, bu islahat kimi qəbul edilmir. Çünki Doing Business komandası bizdən ayrılandan sonra sahibkarla görüşür. Və sahibkardan soruşur ki, sən öz həyatında bunu hiss eləyirsən, yoxsa yox. Və sahibkarın təsdiqindən sonra, sahibkar məmnuniyyətini görəndən sonra bu islahat qəbul olunur. Və bu bizim üçün çox böyük şərəfdir ki, bugün Azərbaycan dünyanın ən islahatçı ölkəsidir. Kreditlərdə aydındır 22-ci yerdə, yəni bu özü göstəricidir. Tikinti icazələrində 61-ci yerdə dünyada. Bu sahədə keçən ildə çox işlər görüldü, yeni yanaşmalar qoyuldu.
Bunların daha da yaxşılaşdırılması üçün bəzi indikatorlar üzrə gerilik var hələ də. Məsələn, sərhəd ticarəti də elə burdan da görsənir, elektrikə çıxışla bağlı. Bunların daha da yaxşılaşdırılması üçün hansı işlər görüləcək? Yəni növbəti il bu sahədə hansı yeniliklər artıq məlumdurmu? Bir də ki, doing business ilə bağlı dəyişikliklər görülən işlər qanunvericiliyin təkmilləşdirilməsi sahəsində daha çox gedir. Bunların real həyatda icra olunması, reallaşdırılması ilə bağlı hansısa problemlər varmı? Bunun üçün hansısa işlər görülməlidirmi? Gəlin konkret danışaq. Tikinti icazələri ilə bağlı biz 100 pillə irəliləmişik, 61-ci yerdəyik və bu bizi qane etmir. Və heç bir də qane edə bilməz, çünki bizim ümumi göstəricimiz 25-ci yerdir. İslahatlar davam edəcək. İlk növbədə tikintidə yaradılmış bir pəncərənin işinin daha da təkmilləşdirilməsi nəzərdə tutulur. İkincisi, bilirsiniz ki, hal-hazırda Azərbaycanda doing business tərəfindən 18 prosedur tanınmışdı tikinti icazələri üzrə. Bu, bizi heç bir halda qane etmir və məqsəd ondan ibarətdir ki, prosedurların sayı 10-un altında olacaq, yəni ən azı bir 10 prosedur azaldılacaq, 8-9 prosedura qədər azaldılacaq. Eyni zamanda tikintidə prosedurların azaldılmasından yanaşı, həm də vaxtın azaldılması və sərf olunan maliyyənin azaldılması istiqamətində hal-hazırda müzakirələrimiz gedir və mən düşünürəm ki, gələn il artıq biz tikintidə də növbəti istirahiş eləyəcəyik və ən yaxşı tikinti icazələri sistemini Azərbaycan tətbiqinə nail olacaq. Elektrikə çıxışla bağlı, mən sizə deyim ki, biz özümüz də doing business-lə bir o qədər də razı deyilik. Onlar bizim üçün 7 prosedur nəzərdə tutublar, hansı ki, bilirsiniz ki, Azərbaycanda elektrikə çıxışla da bağlı bir pəncərə fəaliyyət göstərir və bizim hesablamalara görə burada 4-5 prosedur var. Sadəcə siz bir mühüm məqama toxundunuz. Biri var ki, qanunun qəbulu, biri var onun implementasiyası. Doing business yalnız o halda islahatı qəbul edir ki, qanun qəbul olur, implementasiya olur, həyata keçirilir. Amma kütləvi şəkildə həyata keçirilir. Yəni, sahibkarların çox böyük bir hissəsi elektrikə çıxışda yeni qaydalardan istifadə edirlər. Və mənə elə gəlir ki, artıq bu dəfə biz o kütləviliyi təmin edəcəyik. Çünki o vaxt qanun da təzə qəbul olmuşdu, prosedurun da sayı belə deyək ki, yenicə azaldılmışdı və bunun artıq kütləviliyin təmin edilməsi üçün bizim vaxtımız qalmamışdı. Sərhəd ticarətində necə? Sərhəd ticarətində ən vacib məsələ birinci növbədə yaşıl dəhlizin əhatə dairəsinin daha da genişləndirilməsidir. İkincisi, dünyada ilk dəfə Azərbaycanda tətbiq olunan onlayn vahid ixrac ərizəsinin daha geniş kütləvi tətbiqinə nail olmaqdır. Çünki biz artıq one stop shop, yəni bir pəncərədən non stop shop-a, onlayn xidmətə keçirik. Və Dünya Bankı bunu tanıyır ki, bəli, siz bunu etmişsiniz, amma kütləvi deyil. Kütləvilik təmin olunandan sonra mənə gəlir ki, biz həmin istiqamət üzrə də mövqelərimizi əhəmiyyətli dərəcədə yaxşılaşdıracaq. Azərbaycanda həyata keçirilən iqtisadi islahatların mühüm istiqamətlərindən biri iqtisadiyyatda azad rəqabət mühitinin təmin olunmasıdır. Amma rəqabət məcəlləsinin qəbulu gecikir. Bu sahədə qanunvericilik aktının qəbuluna nə mane olur? Çox yaxşı sualdır. Əvvəla deyim ki, bizdə rəqabət qanunvericiliyi var. Yəni, antisiyasət fəaliyyəti haqqında qanun var və bildiyiniz ki, müvafiq qurum da fəaliyyət göstərir bu istiqamətdə. Sadəcə bu qanun artıq, belə deyək ki, köhnəlib, yəni ki, yeni dövrün tələblərinə uyğun deyil və bunu da nəzərə alaraq cənab prezident strateji yol xəritələrində hökumətə bu məsələni tapşırmışdı. Rəqabət məcəlləsinin yeni layihəsinin hazırlanması və bu yeni layihə hazırdır və yeri gəlmişkən İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzi bu layihəni hazırlamaq üçün Avropa İttifaqının ən yaxşı ekspertlərini cəlb etmişdir. Onlar 5 missiyada Azərbaycanda olmuşlar və Azərbaycan hökumətinin müvafiq qurumları, İqtisadiyyat Nazirliyi, digər qurumların nümayəndələrlə birlikdə bizim mərkəzdə, İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzində bu məcəllə demək olar ki, ən mükəmməl bir səviyyəyə qədər layihə şəklində hazırlanmışdır. Və yaxın vaxtlarda da mənə gəlir ki, qrafik uyğun qəbulu gözlənilir. Çünki bu bizim üçün yenidir. Yəni biz, bilirsiniz, rəqabət məcəlləsi biz layihəsini işləyərkən gördük ki, hər bir ölkənin spesifik yanaşması var. Hətta Birləşmiş Ştatlarla Avropa İttifaqının rəqabət məcəllələrinin arasında kəskin fərq var. Çünki iqtisadi konyunktur, yəni paradigma tamamilə fərqlidir. Və yaxud da ki, Çinin, Yaponiyanın rəqabət məcəlləsi tamamilə başqa bir istiqamətdədir. Və Azərbaycan indi bax bütün bunları təsəvvür edin ki, ümumiləşdirməlidir. Azərbaycan öz süzgəcindən keçirtməlidir, yerli şəraitə uyğunlaşdırılmalıdır. Və siz qeyd elədiyiniz kimi bu fundamental bir sənəddir və biz bunu elə bir şəkildə qəbul etməliyik ki, təkrar ona qayıtmayaq. Yəqin ki, qrafik üzrə yaxın vaxtlarda bu da qəbul ediləcəkdir.
Hüsam əm, ilk öncə mən sizə, eləcə də həmkar jurnalistlərə təşəkkürümü bildirirəm ki, belə bir müzakirənin təşkil olunmasına köməklik göstərdiniz. Verilən suallar əsasında səsləndirilən fikirlərdən belə qənaətə gəlmək olar ki, Azərbaycanda aparılan dərin və dönməz iqtisadi islahatlar bizi daha uğurlu gələcəyə aparacaq və biz daha uğurlu gələcəyin şahid olacaq. Sağ olun, salamat qalın.